yoluma bak, ezelden haktı. Hakkı güçsüz bilin, gülmek günahtı. Gelecek cezanı çekmeyin vakti. Hesabı ahırda kesen milletem. Düzme kabağıma çopur taşları. Seslesem dikeler ey dağ kardeşlerim. İstesem tarihi bir de başlaram. Men durgun hayattan bezen millete. Çekil torpağından ey yağı düşmen. Men şeytanın ümidini düzen millete. Dünyanın üstüme kaldırdın yeter. Dünyanın derdine dözen milletem. Çekil torpağından ey yağı düşmen. Ben şeytanın ümidini düzen milletem. Dünyanın üstüme kaldırdın yeter. Dünyanın derdine dözen milletem. Bu dünyanın derdine dözen milletem. Tarih bize pay ayırıp odlar yurdu güzel vatan. Damarımda kanım coşur Azerbaycan kelmesinden. Dahilerin ölmez eşki milyonların dodağında. Biz gedirik geleceğe istiklalın sorağında. Ya düşmen tarih boyu tor kurubdur milletime. El atıptı göz dikipti göyden gelen güdretime. Minillerle yanan ocak her rüzgara sönen değil. Azadlığa gönül veren bu sevdadan dönen değil. Azadlığa gönül veren bu sevdadan dönen değil. Azadlığa gönül veren bu sevdadan dönen değil. Babaların yiğit ruhu dirildi. Ömür bize vatan üçün verildi. Kıssas değil Türk yattaşı şanımız. Kurban geçsen halal olsun kanımız. O kansızdan öcümüzü almasak derten bizi oğul deyip övmesin. Dur kardeşim silahımız geyretti. Cennet yurda iblis eli değmesin. Çekil torpağımdan ey yağı düşmen. Men şeytanın ümidini üzen milletem. Dünyanı üstüme kaldırdın yeter. Dünyanın derdine dözen milletem. Çekil torpağımdan ey yağı düşmen. Men şeytanın ümidini üzen milletem. Dünyanı üstüme kaldırdın yeter. Dünyanın derdine dözen milletem. Bu dünyanın derdine dözen milletem. Düşmenin bağrını yaran milletem. Bugün Azerbaycan xalqının çok aziz ve hamımız için şirin olan bir bayramıdır. Respublika günüdür, Cumhuriyet bayramıdır. Ben bütün milletimizi ve milletimizin bu bayramına sevinen bütün tərəqqipərvər insanları, Türk dünyasını təbrik edirəm. Bayramımız mübarək olsun. Her birinizin bayramı mübarək olsun. Bugün biz Kürlə Araz'ın qovuşduğu yerdə, su qovuşanda toparlanmışıq. 285 il bundan əvvəl böyük qurucu babamız olan Nadir Şah burada Azərbaycanımızın çox ağır bir dönəmində böyük bir qurultay keçirdi. O vaxtı bu qurultay, ben 600'e kadar çadır qurulmuşdu bu ərazidə. 100 bindən artıq adam iştirak edirdi, yəni nümayəndələr iştirak edirdi. Beynəlxalq birliğin o vaxtlar üçün, o dünyanın o dövrü üçün
nümayəndələri, səfirlikləri, təmsilçiləri, hətta Vatikanın belə təmsilçiliyi, təmsilçiləri burada toplanmışlar. Osmanlı İmperatorluğundan nümayəndələr vardı və böyük, qüdrətli bir dövlətin tədbiri keçirilirdi və dünya ona qədər və ondan sonra yeryüzü, yəni bəşəriyyət o qədər böyük bir möhtəşəm şölən, böyük bir möhtəşəm törən görməmişdi. Orada həm alınan qərarlar, həm qərarların alınma usulu, mexanizmi çox böyük bir demokratiya. O dünya üçün, yenə təkrar edirəm, heç Avropanın, Amerikanın belə həsəd aparacağı bir ortam vardı. Bir demokratisi, bir ədalət, Türk ədaləti vardı. Və onun əsnasında Nadir Şah şah seçilirdi. Nadir Şah 5,5 milyon kvadrat kilometrlik bir ərazinin imperatoruydu. Dünyada iki böyük imperatorluq mövcud idi. Biri Osmanlı İmperatorluğuydu, biri də Nadir Şahın qurduğu Əfşar İmperatorluğuydu. Amma Muğan seçilmişdi, amma Suqovşan seçilmişdi. Bunun əhəmiyyəti nədə idi? Niyə Nadir Şah buranı seçmişdi? Nadir Şah Kürlə Narazın qovuşduğu, bax bu müqəddəs yurdu, bu gözəl vətənimizin bu güşəsini ona görə seçmişdi ki, onun mənsub olduğu türk elləri məhz buraydı. O buradan işğal altında olan, Rus işğalı altında olan o dövr üçün, yəni 18-ci əsrin 20-30-cu illəri üçün Rus işğalı altında olan bu ərazilərimizi düşməndən təmizləmişdi. Dağıstana qədər, Dağıstanın da bir hissəsi daxil olmaqla bütün Cənubi Qafqazı və Şimali Qafqazın mühüm bir hissəsini Nadir Şah öz imperiyasının tərkibinə qatmışdı. Yəni türkləşdirmişdi və türk torpağı kimi tanımışdı. Və bu yurtda olmaq ilə yaratdığı 5,5 milyonluq, milyon kvadrat kilometrlik böyük bir imperiyanın kökündə duran millətin milli kimliyini, milli varlığını bütün dünya nümayiş etdirmişdi. Əsas məqsəd məhz buradan qaynaqlanırdı. Ona görə də türk ellərini bura dəvət etdi. Türk ellərinin birliyini burada nümayiş etdirdi. Və Nadir Şah buradan verdiyi 5 mühüm prinsip, bütün dünyaya səsləniş prinsipi məhz onlara söykənirdi ki, o türklərin birliyinə xələl gətirən bir neçə amillər vardı o dövrdə. Onun başında duran amil şiəli idi. İslam dini, İslam birliyi ikiyə bölünmüşdü. Birinci məqsəd kimi cəfərlik təriqətini, 5-ci təriqət kimi irəli sürdü və Osmanlı dövlətindən, o vaxt xilafət və xəlifə, Osmanlı İmperatorluğuna bağlı idi və Osmanlı İmperatoru həm də xəlifə idi. Ona dəfələrlə heyət göndərdi, nümayəndələr göndərdi, onun da nümayəndələri, oranın da alimləri, bizim də Azərbaycanın və bütün türk dünyasının alimləri yığışıb çox ciddi qərarlar verdilər. Nadir Şah dünyanın gələcəyini görürdü. Nadir Şah bizim harayalara getdiyimizi görürdü və bunun fərqində idi. O bilirdi ki, xalqımızı, bu əraziləri böyük bir fəlakət gözləyir. O fəlakət şimaldan və qərbdən gələn fəlakət idi. Babur İmperatorluğunu Hindistanı özünə qatmaqla İngilislərin oranın işğalının qarşısını ala bilmişdi. Nadir Şah Buğan qurultayını o zaman həyata keçirmişdi ki, hətta qaraçılar Mazandaranı tutmuşdu. Millətimiz Səfəvilər kimi 230 illik bir imperatorluq paramparça olmaq ərəfəsində idi. Həm imperiyanı bərpa etdi, həm onun belə deyək, mirası üstündə çox böyük, qüdrətli, nəhəng bir türk dövlətini ərsəyə gətirdi. Və verdiyi mesajlar. Nadir Şah bunu açıq şəkildə elan eləməkdə çox böyük önəm var. Nadir Şah bizim çox nadir şəxsiyyətlərimizdəndir ki, Avropa belə bir adama həsəd olub. Avropanın belə bir lideri olsaydı, onlar tamam dünya fərqli bir biçimdə onu təqdim edərdilər və tarixi fərqli bir biçimdə aparardılar. Nadir Şah dünyanın qədərini dəyişən bir lider idi. Nadir Şah 400 il bundan əvvəl, yəni 400 il hələ bu günə qədər gəlib indi 200 il heç bir Avropanın özündə belə, türk dünyasında belə millətçiliklə bağlı, turançılıq, türkçülüklə bağlı ideyaların olmadığı ərəfədə dünyaya bunu mesaj kimi verdi və türk İslam vəhdətini dünyanın xilasının nümunəsi yolu kimi göstərdi. Və buradan türk dövləti ilə bağlı bir mühüm məsələni demək istəyirəm ki, Osmanlı İmperatoru Murada dəfələrlə etdiyi müraciətdə bir mühüm məsələni göstərirdi. Deyirdi ki, mənim 5,5 milyonluq imperiyam belə, dövlətim belə, əgər bizim birliyimizə və türkçülükdə vahid dövlət olma imkanımıza səbəb olacaqsa, mən o boyda imperiyanın da bir dövlətdə, vahid bir Osmanlı dövlətində birləşməsinin tərəfdarıyam və bunu birləşdirmək lazımdır. Biz birlikdə güclüyük, biz birlikdə qüdrət olacağıq və bizə qarşı yönələn dünyanın bu nəhəng parçalayıcı qüvvələrinin əlindən millətimizi xilas etmək, cəmiyyətlərimizi xilas etmək, gələcəyimizi təmin etmək istəyiriksə, bizim birliyimiz olmalıdır. Və bugün onun, bugün üçün çox ciddi bir aktuallıq kəsb edir Nadir Şahın prinsipləri, irəli sürdüyü ideoloji xətt. O mənada prinsipallıq kəsb edir ki, 285 ildən sonra bu qurultayda səslənən fikirlər bugün cəmiyyətimizin
Yenə də, yəni 285 il öncədən bu dövrü görən, bu zamanı görən və bugün bizim torpaqlarımızın işğal altında olması, bütün Azərbaycanın paramparça olduğu bir ərəfədə çox ciddi bir aktuallıq kəsb eləyir. Türkiyəmiz çox ciddi, qüdrətli bir dövlətdir. Türkiyəmiz dünyanın artıq cızdığı xəritədən çıxmağı bacaran bir lider dövlətdir. O kürəsəl gücdür. Və bu kürəsəl gücə buradan səslənərək deyirik ki, bizim bu bölgələrin, bizim türkəllərinin əsarət altında olan Uyğuristanın və digər şimalda olan xalqlarımızın, yəni eyni qanı, eyni soyu, eyni kökü daşıyan böyük millətimizin, böyük türk millətinin Turana gedən yolu bizim birliyimizdən keçir, Nadir Şahın prinsiplərindən keçir, Nadir Şahın su qovşanda etdiyi müraciətin, dünyaya səs, etdiyi səslənişin prinsiplərinin əsasından keçir. Onun əsasında durur, onun təməl prinsiplərində durur. Ona görə də mən böyük liderin, ulu öndərimizin ideyaları və prinsipləri uğrunda burada yığışaraq bir daha bəyan edirik ki, Azərbaycan millətçiləri burada olanların mütləq əksəriyyəti qazilər və müharibə veteranlarıdır. Döyüşü, Nadir Şahın prinsiplərini, döyüşməyi özünə məqsəd bilən, amal bilən və bu yolda şəhid olmağı şərəf bilənlərin toplandığı bir tədbirdir. Bu tədbirdə bir daha bəyan edirik ki, o prinsiplər üçün hər cür mücadiləyə hazırıq, hər cür vəzifəyə, vəzifənin ötəsindən gəlməyə hazırıq. Bizim yolumuz Turan yoludur, bizim yolumuz Türk birliyi yoludur, bizim imanımız İslamdan qaynaqlanan və İslamı bizi paramparça eləyən qüvvəmizi düşmənlərə, belə deyək də, düşmənlər qarşısında parçalayan o dini ayrımçılıqdan dini birliyə, Türk millətinin də vahid Turan altında birləşməsi ideyasına doğru hər cür mücadilə verməyə hazırıq. Mən tədbiri də özüm aparacağım deyə bizim tədbirimizdə bütün Azərbaycan hərəkatının sədri Yasəmən xanım Qaraqoyunlu iştirak eləyir. Rüfət bəy Azərbaycan Milli Azadlıq Hərəkatından o cümlədən Azərbaycanın şimal siyasi həyatında kifayət qədər ciddi rolu olan bir əqidə dostumuz, bir əqidədaşımız kimi Rüfət bəy iştirak eləyir. İlyas Abdullayev Azərbaycan Xalq Hərəkatından nümayəndəsi, təmsilçisi, həm sədri kimi və Azərbaycan Bozqurt Partiyasından Əli Gül bəy, qazilər, Gəncə şəhərindən gəlmiş bizim qazi dostlarımız, Azərbaycanın müxtəlif bölgələrindən, Azad Azərbaycan Partiyasının sədri kimi Həsən bəydən və digər adını çəkmədiyim, unutduğum üzr istəyirəm. Dostlar burada iştirak edir. Hər birinizə təşəkkür etməklə bağlı sözü mən fikirlərini və buradakı bizim bugünkü tədbirimizin məqsəd və məramları və gələcəyə səslənişlə bağlı, gələcəkdə görəcəyimiz işlərlə bağlı, o cümlədən buranı hər il ziyarətin mərkəzinə, buranı müqəddəs ideallarımızın mənbəyinə çevirməyimiz üçün və davam... Türkiyənin hərbi bazaları Azərbaycanda qurulmalıdır və Azərbaycanın Qarabağında, İrəvanında heç bir erməni dövləti qurulmamalıdır. Bütün bu böyük missiyaları həyata keçirmək üçün Cümhuriyyət qurucularımız olan başda Məhəmməd Əmir Rəsulzadə, Əhməd bəy Ağaoğlu, Əli Mərdan bəy Topçubaşov, eyni zamanda Əli bəy Hüseynzadə və Atatürkə söykənərək deyirik ki, İrəvanda Türk dövlətçiliyini, İrəvan Türk Cümhuriyyətini bərpa etmək üçün, Kərkükü Türk dünyasına qazandırmaq üçün, Türkiyəmizə birləşdirmək üçün, Suriyadakı türkmənləri Türkiyəmizə birləşdirmək üçün və Cənubi Türkistanı, yəni bugün Əfqanistan adlanır, Cənubi Türkistan Türk Cumhuriyyətinin qurulması, İrəvan Türk Cumhuriyyətinin qurulması, İraq Türkmən Cumhuriyyətinin qurulması, Uyğur Cumhuriyyətinin qurulması üçün, bax bu su qovuşandan keçir bu cumhuriyyətlərin qurulması, bax burada Türkiyə ilə Azərbaycanın birliyindən keçir və biz buraya ona görə toplaşmışıq. Qələbəmizin simvolu olan Şuşamızda Azərbaycan ordusu, Azərbaycan ordusu Heydər Mehter marşı sədalar altında deməli orada şöhrən keçirdilər. Alqışlayıram bu günümüzü. İnşallah bu qələbələriniz davamlı olsun. Millətimiz artıq dirçəlir. Qələbənin dadını bilir. İnşallah daha böyük qələbələrimiz Turan yolunda olacaq. Hamınızı təbrik edirəm. Və hər zaman bütün tədbirlərimizdə millətçi kəsim olaraq Əhməd Cavadın sözlərinə yazılmış Çırpınırdı Qaradəniz türküsünü oxumaq istəyirik. Bərabər oxuyaq. Çırpınırdı Qaradəniz Bahtı bükür bayrağına
vatan toprağına. Ahırmeden bir görseydim, düşebilsem toprağına. Sırmalar sarsam koluna, inciler dilsem yoluna. Sırmalar sarsam koluna, inciler dilsem yoluna. Vefalı Türk geldi diyen, salam Türk'ün bayrağına. Vefalı Türk geldi diyen, salam Türk'ün bayrağına. Kafkaslardan aşacağız, Türklüğe şan katacağız. Türk'ün şanlı bayrağının Turani'den asacağız. Türk'ün şanlı bayrağının kan kendinde sancacağız. Türk'ün şanlı bayrağını İravan'dan sancacağız. Eşk olsun. Eyvallah. Şun Bey, Ahmet Bey'e deyilir. Bugün 103 il bundan önce şerkte ilk demokratik ve parlamenter cumhuriyeti kuran, bir kere yükselen bayrak bir daha inmez sözlerinin sahibi, 28 Mayıs 1918 yılında bağımsızlığını ilan eden devletimizin kurucusu, banisi olan Büyük Mehmet Emin Resulzade'nin kurduğu adımdır. Bizler 1. ve 2. Karabağ Savaşı'nın gazileri, milliyetçi teşkilatlar, harekatçılar, parti başkanlarımız, silahdaşlar.